Azərbaycanda Vətən müharibəsi qəhrəmanı adı təsis edilib. Bu Milli Məclisin bu gün keçirilən iclasında 3-cü oxunuşda müzakirəyə çıxarılan Azərbaycan Respublikasının Vətən müharibəsi qəhrəmanı adının təsis edilməsi haqqında qanun layihəsində əksini tapıb. Vətən müharibəsi qəhrəmanı adı haqqında əsasnamədə qeyd olunub ki, Azərbaycan Respublikasının Vətən müharibəsi qəhrəmanı Azərbaycanın ən ali fərqlənmə dərəcəsidir. Bundan başqa Azərbaycanda yeni medallar və ordenlər də təsis edilib. Qanunla əsasən Vətən müharibəsində qələbə münasibəti ilə Zəfər və Qarabağ ordenləri təsis olunub. Eyni zamanda Vətən müharibəsi qəhrəmanı, cəsur döyüşçü, döyüşdə fərqlənməyə görə Suqovşanın azad olunmasına görə, Cəbrayılın azad olunmasına görə, Xuzəvəndin azad olunmasına görə, Füzulinin azad olunmasına görə, Zəngilanın azad olunmasına görə, Qubadlının azad olunmasına görə, Şuşanın azad olunmasına görə, Kəlbəzərin azad olunmasına görə aqdamın azad olunmasına görə, laçının azad olunmasına görə, vətən müharibəsi iştirakçısı və vətən müharibəsində arxa cəbhədə xidmətlərinə görə medalları təhsis olunub.